Prezident İlham Əliyevin imzaladığı 27 oktyabr 2021-ci il tarixli fərmanla yaradılmış Zəfəralt sisteminə aidiyyatı qurumlar tərəfindən şəhid və şəhid ailəsi, müharibə veteranı statusu almış şəxslər, müharibə əlillərinə dair məlumatlar daxil edilir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən verilən məlumata görə, bu alt sisteminə artıq 200 minə dək şəxsə dair məlumatlar daxil edilir. Zəfəralt sistemi dövlət orqanlarına və özəl qurumlara, şəhid ailələri və qazilərə sosial dəstəyin təmin edilməsi işlərində daha operativ, sistemli məqsədə uyğun tədbirlərin görülməsi üçün çevik məlumat mübadiləsi imkanı yaradı. Bu il müharibə veteranlarına Prezidentin aylık təqaüdünün operativ şəkildə təyinatı prosesində də Zəfəralt sistemi önəmli rol oynayıb. 44 günlük vətən müharibəsinin iştirakçısı olan və aidiyyatı qurumlar tərəfindən müharibə veteranı adı verilmiş şəxslərə dair məlumatlar həmin alt sisteminə daxil edildi və onlara elektron sistem üzərindən proaktiv qaydada təqaüd təyinatları aparılıb.